unas gorras. Sən bunlara nəsə demək ehtiyac deyil. Bunlar hamısı bilənlər bilir də bunlar nədir. Bilənlər bilir ki, bunlar bal. Maşallah, baxın gələnlərə. Hamısı yetirişi və bax. Quzu qoyunun qarında patlaşır. Baxın, əziz dostlar. Mənzərədir. Maşallah, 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 maşallah. Pis gözlərə nəhlə. Allah olmayanların hamısına belə dövlət qismət eləsin. Amin yazan dillər var olsun. Hamısı təmiz. Salam əziz dostlar, əziz qardaşlar. Belə 350 baş belə təmiz boz qoy çıxsa. Hamısı da birinci, ikinci qarına inşallah. İçində bir 16-17 dənəsi doğur, yerdə qalanlar da yetirişir. Baxın əziz dostlar, qoyunlar bax belədir hamısı. Kim almaq istəsə buyurub, səhifədə nömrəmiz var. Əlaqə saxlayıb, gəlib, ala bilər. Baxın əziz qardaşlar, belə təmiz cins qoyunlar. Hələ bunlar doğmuyub, bax bunlar toğludur, hələ bax. Hamısı birinci, ikinci qar. Maşallah olsun, bunlara bax. Qardaş. Axşamınız xeyir. Bugün sentyabrın 11-i saat 5 tamam. Videonu çəkirəm. 250 baş heyvandır qardaş. Gördüyünüz bax 250 baş heyvan satılır. Birinci, ikinci qarına şişəklər. Buyurun dostlar, baxın. Heyvandakı özü təcili satılır yer dərdindən. 250 baş heyvandır. Buyurun baxın qardaş. Şık şık şık. 250 baş heyvandır qardaşlar. Buyurun baxın. Hamısı bal deyib bal. Görünə gözəldir heyvan. Görünə gözəldir. 250 baş heyvandır qardaşlar. Buyurun baxın. Kom da satılır. Səhifədə də əlaqə nömrəsi olacaq. Kimlər istəsə əlaqə saxlasın. Buna bax, hamısı baldır. Hamısı doğmamış şişəklərdir. Buna baxın.